بسم الله الرحمن الرحيم عزيز مؤمنلر عزيز cümə iştirakçıları mömin qardaşlar yenə özümü və siz əziz qardaşları hörmətli möminləri Allahın təqvasına təqvalı olmağa dəvət edirəm. قال الله تبارك وتعالى في محكم كتابه الكريم إنه لا يحب الظالمين. İslam dininin və 124 min peyğəmbərin göndərilmə səbəblərindən biri də fəlsəfəsi də cəmiyyətdə olan zülmlə mübarizə aparmaqdır. Allah Qur'an-ı Kerimdə də buyurur ki, İnnehu la yuhibbul zalimin. Allah zülm eləyənləri sevməz. Zülm insanın fitrətən xoşu gəlmədiyi bir işdir. Ki, insan zülmdən, kimisə də incitməkdən, narahat eləməkdən xoşu gəlməz. Fitri bir hisdir. Və 124 min peyğəmbərin də missiyalarından biri cəmiyyətdə ədaləti bərpa edib və zülmü aradan qaldırmaqdır. Bu zülm hədislərdə bizə çox pis şəkildə bəyan olunur. Peyğəmbər salavatullah buyurur hədislərinin birində İyyakum və zulmə fə innəhu yuxribu qulubukum. Kiməsə də zülm eləməkdən çəkinin, kiminsə də haqqında zülm eləməkdən çəkinin. İlk görəcəyi iş zülmün budur ki, qəlblərinizi deyir, viran eləyər. Sən zalim adamın, zülm eləyən adamın qəlbində rəhm hissi olmur. Əvvəl təsir budur ki, insanın mərhəmət xüsusiyyətini əlindən alır. Əleyhissalam buyurur, Əz-zulmü fid-dünya bəvarun və fil-axirəti dimarun. Dünyada olan zülm arxasından məhv olmaq gətirir, axirətdə də peşmançılıq. Çünki o adamlar ki, dünyada zülmlə məşğuldular və Qur'an-ı Kerimdə buna neçə dəfələrlə işarə edib, Qur'an Firondan danışır, aqibətinə baxın. Qur'an Nəmruddan danışır, aqibətinə baxın. Qur'an başqa-başqa zalimlərdən danışır, aqibətinə baxın. Əleyhissalam buyurur, İqdəmu aləllahi məzlumən və la təqdumu aleyhi zalimin. Qiyamət günü əleyhissalam buyurur, çalışın deyir, Allahın məzlum şəkildə qarşılayın. Yəni, Allahın hüzuruna sizə zülm olunmuş formada gedin, zalim formasında yox. Desinlər ki, bunun haqqı qəsb olundu dünyada. Amma vay o gündən ki, insan məhşərə zalim şəkilində daxil olur. Şəxsi insanın həyatına aid olan zülmlər var, ki hədislərdə var, inşallah işarə edəcəm ona. Əleyhissalam buyurur, Mən zələmə ibadəllah, kim bəndənin haqqında zülm eləyə? Bir bəndənin haqqında zülm eləyə, maddi, mənəvi fərqi yoxdur. Haqqında qeybət eləyib, zülm eləyib. Haqqında böhtan danışıb zülm eləyib və yaxud vuruf zülm eləyib, malını yiyib zülm eləyib və yaxud həqiqəti dediyinə görə tutub zindana salıb, biraz yuxarı dərəcədə zülm eləyib. Əleyhissalam buyurur ki, Kanallahu xəsməhu dunə ibadi. Onun müdafiə eləyəni Allahın özü olar. İmam Səccad əleyhissalam buyurur, deyir, atam Kərbəlada məni qucaqladı və dedi, oğlum, Allahdan başqa köməyi olmayan şəxsə zülm eləməkdən çəkil. Çünki onun
haqqını tələb eləyən Allah olacaq. İmam Əli aleyhisselam buyurur, Bi'sə zad iləl məad əl udvanu ələl ibad. Qiyamət səhnəsinə ən pis ağır yük və azuqə Allah bəndələrin haqqında zülüm eləməkdir. Yəni, insan zalim ola. Üç növ zülüm var. Bir zülüm Allah Qur'an-ı Kerimdə bizə bəyan edilir, Loğman əleyhissalamın dilində buyurur, Ya bu nəyyə, la tuşrik billah, innə şirkə lə zulmun əzim. Ey oğlum, Allaha şərik qoşma, həqiqətən Allaha şərik qoşmaq ən böyük zülümdür. Ki, insan Allahdan başqasını özünə Rəbb bilə, məbud bilə, Allaha nəcdə şərik bilə. Bir bu zülümdür. Bir də insan özünlə Allahın arasında elədiyi günahlardır ki, o da zülümdür. Bir zülümdür var, haqqun nasdır. O zülümün gələk gedib halallığını alasan, o zülüm bağışlanmaz. Allaha şərik qoşasan, o da bağışlanılmayan zülümlərdəndir. Haqqun nas zülümüdür ki, gələk keyif sahibinə icazə eləsən. Bir də Allahla öz aranda olan bəzi günahlar ki, o da zülüm hesab olunur. Əleyhissalam buyurur, Vəlil, vallahi, and olsun Allaha, lən əbitə ələ həsəki səədən müsəhədə, av ucərrə fil əqləli, Müsənnədə, əhabbu iləyyə min ən əlqəllaha və rəsuləhu yəvməl qiyaməti, zalimən li bəzil ibad. Deyir, and olsun Allahı, ələləyhissalam nəhçül bələqədə buyurur. Gecə səhərədir məni narahat eləyən tikanların üstünə uzadalar ki, məni gecə səhərə qoymaya yatmağa və boğazıma zəncir salalar. And olsun Allaha, bunlar mənim üçün daha xoşdur ondan ki, qiyamət günü Allah və Allahın rəsulunun xidmətinə gedəm, kiminsə də haqqında zülüm eləmiş şəkildə. Vallahi, ləv utitul əqalimə səbə, and olsun Allaha, 7 iqlimi və 7 iqlimdə olanları ələləyhissalam buyur, mənə verələr, mənim xidmətimə qoyalar, Əflakihə ələ ən u'tiyəllahi fi nəmlətin əslubuha cülbi şəirətin ma fəaltu. And olsun Allaha qarışqanın ağzında apardığı buğdanın qabığını zorla onun əlindən almaram. Əgər 7 göyü və onda olanları mənə verərlər, ələləyhissalam buyurur. And olsun Allaha deyir, qarışqanın ağzında apardığı buğda dənəsinin deyir, qabığını onun əlindən almaram. Gör, indi zülüm eləmək insanların haqqında nə böyük günahlardandır, nə böyük bir arxasından bəlalar gətirir. Əhl-Beyt əleyhissalamın məktəbinin davamçılarının zülmü Peyğəmbərin dövründən başladı. Elə ki, İslam Peyğəmbəri Peyğəmbərliyə çatdı və bu zülümlər Peyğəmbərin rehlətindən sonra günbəgün bu məktəbin düşüncələrinin üzərinə artdı. O zamanın Bilal-i Həbəşisi bugün olub Zakzaki. Şeyx Zakzaki də bugünün Bilal-i Həbəşisidir. O Bilal-i Həbəşiyi apardılar, qoydular günün altına, üzərinə daş qoydular, istidə qamçıladılar, fəqət bu sözləri deyirdi, Allahu Əhəd, Allahu Səməd, Ləm yəlid və ləm yulad Muhammedun Rasulullah. Zakzaki də bugünün Bilal-i Həbəşisidir. 2015-ci ildə Ərbəin yürüşündə 6 oğlu şəhid olub və özü də zindandadır. Nəyə görə? Əhl-i Beytin vilayətinə görə. Əhl-i Beytin sevgisinə görə, haqqa görə. Bugün haqqında nə olunur? Zülm olunur. Amma zülmü eləyənlər bilməsinlər ki, öz zülmlərinlə insanlara hakim olacaqlar. Ələləyhissalam buyurur, zülmlə idarə olunan hökumətindir, sütunları titriyər. Kim titrədər? Allah.
Bənu Ümeyyə hakimiyyətin sütunlarını məgər titrətmədi mi Allah Hüseyn ibn Əlinin şəhadətindən sonra? Titrətdi və rüsva elədi Bənu Ümeyyəyi. Bəni Abbasın Allah xilafətinin sütunlarını titrətmədi mi? Titrətdi. Allah bugün Bəni Ümeyyə və Bəni Abbas xilafətinə oxşayan xilafətlərin sütunlarını titrədir və titrədəcək də. Kimlərin əlindən? Şeyx Zəqzaqilərin əlindən. Nimirin qanlarından. Elə deyil, sadə biz namaz qılaq. Bəzən bizdən də Allah bəzi şeylər istəyir. Biz bəzən gələk özümüzün malımızı qurban eləyək, bəzən gələk vaxtımızı qurban eləyək ki, ta sonra ilaf yuxarı mərhələsi gələndə qorxmayaq. Yəni, bugün görürsünüz, əhlibeyt ideologiyasından, əhlibeyt məktəbindən dünya vuruşur. Bütün hər yer vuruşur. Biz bu vuruşmaqları görüb bir nəticə çıxartmalıyıq. O da budur ki, biz mehriban olmalıyıq hamımız bir-birimizdən. Və biz bir-birimizdən qardaş olmalıyıq. Düşmən bizim ayrılığımızı görüb sevinməsin. Bilal-i Həbəşi Allaha görə hicrət elədi. İlk müsəlman olanlardan idi. Qəbri də Allah nəsib eləsin, Suriyada Babu Səğir qəbristanlığı var. Allah ziyarətini hər kəsə nəsib eləsin, inşallah. Bugünün də Bilal-i Həbəşisi Şeyx Zəqzaqidir ki, Allah ona da inşallah tezliklə fərəc nəsib eləsin.